Salam dostum, bu disclaimer'dir, yəni xəbərdarlıq. Bu verilişdə figural söyüşlər və abstrakt personajlar haqqında nəlayiq ifadələr səslənə bilər. Və məhz buna görə biz səni xəbərdar etmək istəyirik. Çünki seçim sənindir. İstəyirsən bax, istəyirsən yox. Axşamınız xeyir olsun. Deməli, keçən verilişimizdə Rehabın böyüyü Eciz müəllimi çəkdik. Və ondan sonra çox fikirləşirdik ki, kimi çəkək növbəti qonaq. Və bugünkü qonağımız küçələri hastasız qoymuş. Neçə vaxtı aramızda olmayan Zigzag. Salam, axşamın xeyir olsun, Murad. Axşamın xeyir, Murad. Necəsən, Murad? Nə yaxşı ki, qayıtmışsan, Murad. Belə dramatik gedəcək axıra qədər. Güldü yoxdur. Əli, ağlatma da mənə. Ağladacam bu günləri. Qayıt gəl də, qaqa. Haradasan? Buradayım. Niyə yoxsan? Qardaşım, ağlayaraq danışım, yoxsa gülə-gülə? Ürəyin necə istəyir? Ürəyin necə istəyir? Burada 6 ay belə çıxmasın, rehabilitasiya keçdim. Yəni, vəziyyət çox gəlici idi. Amma heç ondan qabaq da heç nə yox idi ortalıqda. Ondan qabaq da ki, burada istifadədə idim də, yəni. Deyirdim, eləmirdim. Yəni, bu sənətə nəsə belə maniçiliyi törədirdi ki? Hə, 100% bura. Gələcəyə plan atırdım ki, sabah eləyəcəm, sabah eləyəcəm, sabah nəsə eləyəcəm, yəni sabah ayılırdım ki. Sabah da gəlmirdi. Sabahlar da gedirdi də belə, tapba-tapba-tapba. Bir də ayıldım ki, burada oca 2-3 il keçib. Amma heç nə yoxdur ortalıqda. Yəni, ortada nəsə var idi, yəni, burada prosto heç nə də yox idi, də eyni anda. Həm var idi, həm də yox idi, yəni, sözümün canıdır. Yəni, söhbət tək şeydən, repdən gedir, yoxsa? Yəni, burada, yəni, sənətdən gəlirdi. Ümumiyyətlə, yəni, bütün, yəni, nə bilim, sferalardan gəlir. Nəsə plan qururdum ki, sabah belə eləyəcəm, sabah belə eləyəcəm, alınmırdı da. İstifadədə olduğum vaxtlar, yəni, ancaq istifadə haqqında fikirləşirdim. Yəni, başqa, momentlər olurdu ki, düzdür, fikirləşirdim sənət haqqında falan filan, amma alınmırdı. Və sən şeyə çıxmışdın axı, Zigim. O yer altıya çıxmışdın 2 il əvvəl səhvinə məsə. Orada albom haqqında danışırdın. Ha, o da elə sabahlarda öldü də. Hə, 100% da biraz. Elə orada da çanda istifadə edəyim. Bəs yaxşı, bu nə iminlə baş verdi ki, təmiz yəni dibə düşməli olduğunda. Vroca əvvəllər nə də olmasa, bağdaşım, arada trek çıxırdı, klip çıxırdı. Ümumiyyətlə, yəni, bilirsən necədir məvzu, Murad? Rozov period var da, belə bir şey götürək də, narkotikin rozov period. Birinci sən işlədir. İş görürsən, eləyirsən, indi elə bil almalardır da, dişləyirsən, qoyursan, axıra kimi yemirsən. 5-6 dənə gözəl almalı, yiyirsən. Düşünürsən ki, albom işləyirsən, 5-6 dənə trekli. Dişləyirsən, qoyursan, dişləyirsən, qoyursan, axıra kimi yemirsən heç birini. Müəyyən vaxtdan sonra oca həvəsdən ölürsən, başlayırsan təmbəlləşməyə, prosto beynində xəyallar qurursan ki, yəni mən belə eləyəcəm, elə eləyəcəm. Amma ortada heç bir şey yoxdur da, yəni prosto sən özün üçün xəyal qurursan. Yəni istifadədə olduğum dövrdə ancaq belə bir şeylər yaşamışam. Mən onu da mən necə öyrənmişəm? Ümumiyyətlə, yəni proqram keçəndən sonra başa düşmüşəm ki, əslində, yəni mən Patisazınanyanın arxasında alt işləmirdi də beynimi. Ancaq, yəni xəyallar qururdum, özüm üçün arzular eləyirdim, hansı ki, məqsəd yox idi də ortada. Məqsəd var idi, ya prosto axotum yox idi, gedim onu da alacağım. Yəni, bütün həvəsdən öldürmüşdü də mənə, təmbəlləşdirmişdi. Yəni, zəng eləyirdim ki, gəlim studiyaya, 18 ay keçirdim, zəng eləyirdilər, açmırdım telefonu, maraqsız gəlirdim hər şey. Yəni, belə. İndi amma nəsə var, ən azından rəpə görə. Bilirsən, necəliyi söhbət, burada mən həyatımın ən dib nöqtəsini yaşamışam da, yəni belə, onu bilənlər bilirlər, hansı ki, həyatımın ən dibini yaşamışam. Narkotik qədər, yəni insan həyatını alt-üst eləyən bir şey yoxdur. Mən elə düşünürəm, şəxsən özüm elə düşünürəm ki, dünyada narkotik qədər insan həyatını alt-üst eləyən ikinci bir şey yoxdur. Mənim vəziyyətim o dərəcədə pis idi ki, yəni, oturmuşam evdə, çox pisəm, dəhşət çox pisəm də, yəni hiss eləyirəm ki, oraya konkret gedirəm. Uşaqlara yığdım, yəni Nikoya yığdım, sonra Coşquna yığdım ki, vəziyyətim çox pisdir, gəl mənə kömək eləyin, çıxın vəziyyətdən. Coşqun gəldi,
Eynulla geldi şey, bizim proqram rəhbəri. Coşkun qardaşı. Gəldilər, götürdülər mənim evdən ki, yəni sabaha qatmadı. Gedeyim, müalicə al. Getdiyi rehabilitasiya mərkəzinə, orada konkret müalicə aldım. Bütün, yəni, bomba kimi də keçdi 6 ay müddətində. Yəni, talih də buradadır. Konsultantım olub. Bomba kimi keçdi, yəni, sağaltdılarla mənim, yəni. İndi düz deyə hazırlıq çöldən başlayır oraya. Yəni, lazım olan xəstəliyimi tanıtdılar mənə. Çox bərbad gündəydim, lə burad, yəni dəhşət çox bərbad gündəydim. İndi şəkillərimə baxıram ki, o vaxtki şəkillərimə, hansı ki, rehabilitasiyaya getdiyim günlər. Mən 23 gün, bir ay ərzində demək olar ki, ölüydüm də orada, qəbirdən götürüb, aparmışdılar mən. Yəni o ərəfə, ümumiyyətlə, yəni köhnə şəkillərimə də baxıram ki, yəni bu adam yəni bir şey eləyə bilməz, nitoka sənətdir, ümumiyyətlə həyatında heç bir şey eləyə bilməz, heç bir nailiyyət qazana bilməz həyatında. Yəni elə bir insan. Elə bir vəziyyətə düşmüş insan. Ona görə indi biraz yığmışam, nə yığmışam. Tənbəlliyimin üstündə işləmişəm, nə bilim, bu məsuliyyətimin üstündə işləmişəm. Nə məndə əksik idi istifadə dövründə, indi yavaş-yavaş inşallah yəni bərpa eləyərəm, düşünürəm. Rəpə qayıtmaq fikrim var. 100% biraz. Çünki mənim musiqidən başqa bacardığım bir şey yoxdur. Yəni, bu mix mastering-lə. 100% Mənim çünki başqa bir şey bacardığım bir iş yoxdur, ancaq musiqidir. Mən elə özümü tanıyandan musiqi ilə məşğulam, başqa heç bir şey ilə məşğul deyiləm. Yəni, ümumiyyətlə, mən hesab edirəm ki, yəni, sırf yəni, ölən insanları qoyaraq kənara da, Azrəbdə Ziginin bu vəziyyətdə olması ən böyük itkisidir. Niyə görə? Çünki Ziginin istedadı və Zigzagın, yəni, Azrəbə verdiyi marağı, əslində, mən bir haradasa bir dəfə demişdim ki, yəni, Zigzag sport adamıdır. O heç vaxt öz treklərində yaxşı öz istedadını göstərə bilmir. Amma kimləsə fitdə olan da həmişə dirəşməyə çalışır və bunu bacarır. Adətən rapperlər kimləsə dirəşəndə öz fitində, burada nəsə zəifliyir. Amma Zigzag əksinə öz treklərdə daha zəifdir, nəinki fitlərdə. İndi məqam çatdı Zigzagdan bunu soruşmaq istəyəndə. Yəni, niyə görə belə olurdu burad? Açığı, yəni, mən nə bilim, elə fikirləşmirəm açığı, özüm şəxsən. Mənim üçün, yəni, fərqi yoxdur da kimlə ortaq iş görürəm. Yəni, mən prosto ürəyimdə nə var, qəlbimdə nə var, nə bacaram, sonra da deyirəm. Ortaq, deyirəm ki, solo tracklə və duet arasında fərqi deyirəm mən. Yəni, nə bilim, bir dinləyici kimi sən məsəl üçün elə görə bilərsən, amma mən elə görmürəm də, yəni. Nə bilim, valla. Yəni, mən fikirləşmirəm də, giyirəm. Vax oyna trekə, mən bomba eləyim, vax o qalsın arxada. Mən fikirləşirəm ki, ikimiz də bomba eləyək, yox, trek partlasın, məsəl üçün. Hə, elədir. Hə, yəni, əgər kimsə fikirləşir ki, mən yaxşı eləmişəm, ya vax o yaxşı eləyib, o zor onun şəxsi fikridir. Yes. Yəni, mən şey yoxdur, mən narahat eləmir o. Amma yəni, fikirləşirəm ki, ortaq bir işdir, gəl elə bir şey eləyək ki, nə bilim, maraqlı bir şey olsun, maraqlı bir iş çıxsın. Sənə bütün ortaq işlərin yəni maraqlı alınır. Yəni, bütün fitlər filan, yəni, həmişə yəni, səs soraqda olub. Amma solo işlərin iki dənə trekdən başqa da, yəni, mənə döş ver. Turalətdin xavusi. Mənə döş ver trekdən, burada rapdən anlayışı olmayan adamların içində də qoyursan, başlayır axuyet edir ki, akassa döşə aid belə trek yazmaqlar. Amma bir də Zigin treki var, o P ilə başlayan. Sən peysər səntrəki. Onu deməmişdi, onu da deməmişdi. Hə, sən peysər səntrəki. O da pikdir da. O pik bizə nədir? Zigi orada oxuyur, mən birinci dəfə işləyəndə. Trək çıxdı, nəsə, deyirəm, baxıram, amma rap dedə, deyir. İrəski nə qayrət girir. O sözü orada işlədir. Bizə, elə bir verse heç o şeyi gətirmir də səni ki, axırda nə qayrətdə belə bir şey olacaq. Bu kimə disi idi ümumiyyətlə? Ümumi obraz idi, yoxsa kimisə o vaxtı bir dənə ad var idi səndə? Prosto oturmuşduq studiyada. O vaxtı Mahmud da bizlə idi, də o stop qorxuydu, Haciz adı bir yerdə idi. Bir dənə də qız vardı, Fatimə idi adı. O da gəlirdi bizim studiyaya. Prosto yəni, nə bilim, orta nə qarət oxudu, gördük, baba toxuyur, trek elədik. Dedik ki, belə söz yazı alıqsın. Belə bomba kimi də, yəni heç kim gözləməz belə bir şey. Elədik, çıxdı. Hə, disk kimi bir şey deyildi, kiməsə bir bağlıdır. Yox, yəni, iminli kiməsə bir şey deyildi, o, obşi sosial
Fikirləşmişdik ki, çarlıq görəyinə göstərir. 11 dənə maraqlı istorası var. Deməli, hansısa DJ qoyub, belə parti gedir, bu mahnı ilə nəsə şey elədi. O da gedir ki, elə bilmə bu mahnı sevgidən, bu mahnı peysərlərdən. Hamı bir yerdə, burada şey eləyir, deyandırır ki, zal qışqırsın da. İzal hamı DJ-yə qayıdır, sən peysərsən. İkinci kuruqda o boşluğu verməli. Çox nüvdaş bir boşluq alışmışdı. Ona görə o trekə sevirdim da konkret. DJ peysərdir. Hə, burada. İndi adın çəkməyəcəm, peysər. Yox, gəl bir çək. Çəkirsən. Özü bilir. Yazıqın özü var. Burad, yazıq yanda ki, nə bilir. Yəni, belə-belə şeylər də var. Batıl. Ən mənə belə yaralı yerimdir ki, mənim ağzım quruyardı. Gəlir. Mən bilsəydim, o intervyu sənə almazdım. Mən heç vaxt sənə yaxın bir 100 metrə də gəlməzdim də. Belə bir şayələr var. Mən bu şayələrin riski soruşmaq istəyirəm ki, bəs Zigi kids roundunu şeydirə, battle günü yazırdı orada. Yo, bro, elə şey yox idi. Yalan söhbətdir. Mən post orada hazırlaşırdım. Yox, yox. Mən açığa hazırlaşmışdım, qardaşım. Prosto, yəni, elə alındı da səhnədə. Orada səhnədə bir iki yerdə deyirsən ki, nə bilim, bit dəyişildi falan, tuda, suda. Ha, yəni, bit dəyişildi müəyyən vaxtdan sonra. O, yəni ki, kimin təşəbbüsü idi? Yox, kimin təşəbbüsü idi bit dəyişmək? Ha, burad, yəni, günah özümdə idi. Yəni, bilmirəm kimin təşəbbüsü idi, kimin idi. Bu kuyeri xarş edəm, gəlçdim. Töktü üstünə, burad. Tibu istədi ki, bit dəyişsin, sən istədin ki, bit dəyişsin, yoxsa necə oldu? Açığı, yəni, o proses yadımda deyil. Kim istədi bitin dəyişməyin, amma bilmirəm, heç bit dəyişmişdi, dəyişməmişdi. Ümumiyyətlə, yəni, demişəm, sonra məli dəyişib də. Yəqin ki, elə fikirləşirəm. Amma, yəni, yəni, bəhanə deyildi o, burad. Yəni, mən eləməliydim. Yox, əlbəttə ki, bəhanə deyildi. Sən orada heç olmasa bu bit üstündə nəsə deməliydin. Sən bütün sözləri yadından çıxartdın, sən xalqın pisləşdi ümumiyyətlə. Vəziyyətim o deyildi. Amma yəni, hazırlaşmışdım da. Normal hazırlaşmışdım. Həqiqətən hazırlaşmışdım. Babat da hazırlaşmışdım. Prosto olmadı da, burad, həmin gün. Normal bir şeydir. Bəs kəllə-kəllədə niyə belə oldu səndə? Kəllə-kəlləyə hazırlaşmamışdım. Orada yadından çıxdı. Kəllə-kəllədə və ümumiyyətlə sən qufun pançlarından istifadə edirdin. Yox, mən kəllə-kəlləyə çıxanda burada elə quf çıxmışdı. Qufla təzə çıxmışdı. Qufla da pə gəlməmişdi. O köynək pançı var idi, o qufun. Yox, mən köynək pancını yazandan sonra qufa qulaq asmışam. Burada yəni eləsəm deyirəm qufdan götürmüşəm də. Yəni qufda belə babat da sənətkardır da. Onda hə, onda yani belə, onda sovpadeniyadır. Hə, ola bilər yəni. Qufa var bilən. Sonra fırladıb. Sən yəni belə götürsəm deyirəm götürmüşəm də. Yəni o quf o da. Orada 3-cü raundda problem var idi. Amma 1-2 pis deyirdi. 1-2 pis. Yox, 1-ci raundu mən Zig yaxşı idi. Mən dedim, "Ay, Zig indi gedəcək də, yəni ümumiyyətlə." Ümumiyyətlə mən kəllə-kəlləni 3-cü raund qutaranda dedim ki, "Oy, belə mən qutardım, mən Akazovçu deyə bilmişəm amma nəsə." Yəni həqiqətən, yəni fikirləşdim ki, mənim yadımda qalmayacaq bunların heç biri. Yəni eləyə bilmirəm. Mən yolda gələndə maşında da yazırdım. 2-ci raundu yazırdım, qutardım. Yəni, doğrudan özümü axuyyət elədim ki, oy bilər, mən dedim qutardım, ola bunu. Yarısı başı freestyle deyəsən. Hə, yəni, dedim də, yəni, dedim canım qutardı ki, ola bilər, dedim qutardım, ya, bir abir olmadınız orada hər şey. Bəs növbəti battle təklifi gəlsə, yenə də çıxarsan sizə, yoxsa battle nomsiyon? Hə, yəqin ki, çıxaram bura. Yəni, so deyəndə nə eləmişəm, 2 dəfə battle çıxmışam da bura, ikisində də uduzmuşam. Bəlkə söhbət uzmaqdan gedmir. Ümumiyyə bu yaddaş probleminə görə. Yox, yaddaş problemin bərpa olub da, yəni. O ikincidə yaddaş problemi başqa şeyə görə olub da, istifadəyə görə olub yaddaş problemi. Yəni belə-belə olmayıb ki. Açığı yəni birincidə də istifadə edirdim. Prosto yəni o dərə rozu pirit. Orada hələ o qədər svej idi. Mən svej idim deyə gedir, yəni tənbəllik yox idi. İkinciyə də hazırlaşmışdım. Ya baba prosto nə bilim nə oldu da bura. Normaldır da, mənim fikrimcə normal bir şey. Mən elə fikirləşirəm ki, normal bir şeydir. Yəni, indi kimlər nələr gözləyirdilər ki, ay çıxıb partladacam, nə inəyəcəm. Yəni, mən özüm də istəyərdim də, çıxım partladacam. Yəni, sən elə belə MC deyilsən də, yoldan keçən ki, səndən heç nə gözləməsinlər. Səndən hamı gözləyirdi. Şübhəsiz ya, qardaşım. Prosto, yəni, mən özüm də istəyirdim də, çıxım nəsə eləyim bura. Yəni, alınmadısa, deməli, mən özümdə də alınmalı, yəni, məsələ arasında da. İndi gələn görüşlərdə inşallah babat olar da yəni belə. Bəs ki Tibu ilə mən həmişə maraqlıdır. Tibu Zigzagla niyə disləşdilər vəbşə ümumiyyətlə? Bir şey dislər oldu. Mən o momenti qaçırtdım. Mən disləri görmədim. Mən sadəcə battle gördüm.
Yo, kelle kellen deyirəm də, kelle kellen. O kombat okey revanş fason kimi qəbul eləmək olar. Ay, o kelle kellen. Amma kelle kellenin qabaq. Mən bilirəm tribunan pastor çıxmalı idi həmin vaxt. O heç də, hə, tribun. Zigzag özü demişdi ki, mən çıxaram səninlə. Elə oldu. Hə, elə bir söhbət oldu. Video çəkdim, göndərdim ona. Onda da Rəşad Zad idi, qəza. Mazinən. Nəsə də qalır ki, proyekt hazırlayırlar. Rəşad aparıcı olmalı idi. Yəni, Rəşad apardı, gətirə bilmədiyini, nədir, bilmirəm. Hə, kəllə kəllən deyirsən ki, OGB onu demişdi. Rəşad, OGB. Orxan oldu, sonra Orxanla işlədilər. Mazi, yəni, belə bir pis çıxmasın. Yəni, Mazi o şəraiti qurdu da orada. Yəni, belə bir proyekt eləmək olar. Babat bir proyekti. Mazi, yəni, şərait qurdu. İlk artistlərdəki biz çıxdıq da. Teymurla mən. Heç bir qiyməti demirdin, nə qədər verdin? Nə? Mazi, həmin o proyekti sənə, qanarar olaraq. Mənə? Mazi ilə biz qava dalaşa çıxmışdıq orada. Bura. Şeydə adı nədir, o Maykanın üstündə yazılan reklamada da görən. Nə mi, danışırdı. O sponsor Lichni sənin sponsorun idi? Lichni mənim sponsorum idi. Prosti, biraz aramızda nidrazmeni oldu. Yəni, onu da həll elədik də. Belə, yəni, Mazidən mən belə böyük məbləq pul zat götürməmişəm, burad. Yəni, ancaq sponsorundan götürmüşəm. Ona da ki, heç Mazin, Nitoka Mazi, ümumiyyətlə, yəni, o proyektə əziyyəti keçən heç kəs bilmir. Hə, sən onu... Hə, yəni, o şey mənimlə, əminə... Nə idi sponsor? Ramin var, Ramin Emin şeyində, saytın... Ticaz. Ticaz. Ramin Emin. Ramin Emin bilirəm, Ramin Emin bilirəm. Yəni, belə bir şey. Rababa. Onu da dirəşib ki, o, reklam zatdı dostudur. Dedim, o kişiyə geçirinə məşğul. Bir dəfə dedim, iki dəfə dedim. Üçüncü dəfə də alınmadı da bura. Üçüncü dəfə elə şey dedi ki, dedim, yaxşı gəl. Mən tamam. Həmişə bir səndə maraq olub, Zigi. Sırf rapdən söhbət gedirsə. Zigi'nin qafiyələri qafiyə olaraq, struktur olaraq qafiyələr özü çox zəif idi. Yəni, ola bilər. Qısa qafiyələr idi. Bəzən çox qısa. Amma qafiyəyə qədər gələn sətirlər, o hecaların sayı falan çox mürəkkəb idi. Və ona görə mənə bir dəfə məndən soruşmuşdular ki, mən hansı qafiyəyə öz verilişimdə, hansı qafiyəyə bir irad tutmuşdum. Mənə dedilər ki, sən Zigini axı bəyəndirsən, Zigi dedi qafiyə zəyətdir. Deyirəm, Zigi bu sətiri gətirməyədən ötürü, yəni orada ardasa bir 12-14 hecalıq sözlərdən istifadə edir dalbada, sonra bu zəif qafiyəyə gətirir və onu 30 durur. Deyirəm, onu da daha yaxşı eləyə bilərdi. Prost, indi səndən soruşmaq istəyirəm də, sən çox redki hallarda ikili qafiyədən istifadə edirdin. Daha çox kvadratdan istifadə edirdin də, eyni qafiyə. Kvadrat deməzdim, səndə sətirlə qəliz idi. Amma axırdasa, niyə görə bunu inkişaf elətdirmirdin heç vaxt? Sırf öz tərzinə güvənirdin rapper olaraq. Elə rapperlər var, xaricdə də elə rapper doldu ki, bir dənə sadə qafiyə, amma tərzləri çox mürəkkəbdir. Yəni, mənim üçün yəni, önəmli olan qafiyəni bomba eləmək olmayıb. Yəni, mənim üçün nəsə demək olub ki, yəni, çatdırım da nəsə, milyon dənə qafiyə eləyə bilərəm, ağzıma gələni yaza bilərəm. Ağzına gələni yazma da, amma yəni də mürəkkəb elə. Yəni, o da bir bacarıqdır, yəni onu inkişaf elətdirmək olurdu da. Mürəkkəb elə. Ekspert onu inkişaf elətdirdi, pastor elətdirdi, daca Okabir elətdirdi onu inkişaf. Son trekdə Okabir vabşə ilə qafiyələr istifadə edirdi ki, adam qulağı sıra oturaq edir ki, bu nə qafiyədir. Cəffər Cəbbarlı, təfərrüatlarını, bülə, yəni slovo vıqvarit nima qoyur. Yəni, onu elədi, mən ona gedirəm, Zigi, sən neçə ildir bunu elirdin, amma yenə də qulaq, yəni, qulaq cırmırdı sənə o qafiyələrin. Prosta mənim üçün maraqlı oldu, niyə görürsən onu inkişaf elətdirmirdin? Anam, burad, yəqin qozma olmayıb. Mən maraqlıdır kim təfərrüfatları eləyib, kim nəfərrüfatları eləyib. Nə danışırsan, nə sən, qaqaş? Danış bilən görürüm, siz qutaq nədir sorub. Sən ömür boyu elə bir... Belə bir problemin olub, iminlə Okabirlə, mən elə bilirdim. Prosto, heç vaxt mənə çıxmırdı ki, niyə sən və Okabir vəçin problem olur da, yəni... Burad, mənim heç kimdən problemim yoxdur, bro. Allah haqqı, yəni yox, hər şey... Yox, yəni, o vaxt. Yox, yəni, mənim heç kimdən problemim yoxdur, yəni, hamınla normalinə də atnaşayın, yəni, belə, yəni, Okayla da zordur aram. Zordur deyəndə, burad, axırıncı dəfə, nə, 2 il zat qabaq görmüşəm, o... Yəni, belə nə problem mi olacaq? Sən niyə başa deyirsən bunu? Bomba kimi ilə yaşayır. Nə mi, onu yəcəm, mənə eləcək. Sənətlə məşğul olan hər kəs, yəni, mənə ləzzət edir, yəni, qulaq asıram. Düz deyə, okey, qulaq asmıram, burad.
Yəni çünki heç bir şey işləmir. Ümumiyyətlə 6 ay ərzində bir dənə şey boyu qulaq asmışam yəni. Açıq deyim, bir də Pərvizə qulaq asmışam bəzi treklərinə. O da ki, sentrada olan müddət ərzində. Yəni bilmirdim Azərbaycan repində nə baş verir. Normal bir şeydir. Axırıncı albomu xoşuma gəldi. Yəni belə tək-tək qulaq asmamışam, bəzi treklər var ki, eşitmişəm, mən ləzzət eləyib. Yəni belə şey eləmirəm də, burada arxası da qaçmıram nəyisə. Yəni normaldır, burada Live Up'dur da, Malodesko qoşu partladır. Amma yəni belə oturub, nəmi kimisə analiz edeyim, zaten elə bir şeylə məşğul deyiləm, burada. Yəni deyim, qiymətləndirim ki, bu bomba eləyir, bu bomba eləmir. Bu bomba qafiyə eləyir, bu bomba flow eləyir. Özləri bilərlər. Bu, belə necə ləzzət eləyir onlara, necə içlərindən çıxarda bilirlər, necə sözlərini deyə bilirlər, desinlər bura. Əsas odur ki, yəni cəmaata çatsın. Daşı sol olacaq, yoxsa təzdən rüzgarcı nə işləyəsən? Nə bilim, evlad. Yəqin sol işləyərəm də. Bu. Yəni belə fitlər zədə olacaq, 100%. Amma yəni, danışacaq çox şeyim var. Ona görə bəzi trekləri oca sol olacaqlar. Bəzi deyəndə yəni ilk treklərim sol olacaq. 5-6 dənə trekim var idi. Orxan Gilin studiyasında, Exxon'da bir yerdə işləyirdilər. İndi bilmirəm bir yerdə işləyirlər ya yox. Yox, bir yerdə işləmirlər. Yox, bir yerdə işləmirlər. 6 dənə trekim var idi. Albom trekim çox bəyənmişdilər. Mənim orada trek var, bari qazaq belə bir şeylər. Hərəkətdəyəm zaten. Yəni onlar hamısı solo treklərdir. Fikirləşirəm ki, indi onları biraz nəsə eləyib ortalığa çıxardaram da yəqin ki, inşallah. Ondan sonra da ki, mən də bəzilərini oraya çıxardaram oradan. Hansı ki, oraya təzə bir şeylər yazmaq istəyirəm, yazaram yəni. Yəni elə fitlər var da, hansı ki, çıxmayacaq fit kimi? Hə, 100%. Yəni fit kimi heç kimi yoxdur orada yəni. Bir dənə o vaxt Dado ilə idi, o da hələ o vaxtda qalsın hələ ki. Hələ hələ xoş xatirə kimi qalsın da yəni. Yəni hələ fikirləşirəm. Belə yəni amma neçə vaxt çıxmışam bura? Ayın 8-i çıxmışam bura. Fevralında. Hələ tezdir. Biraz uyğunlaşsın, biraz şey olsun. Ha, yəni burada adaptasiya olmaq var. Hələ mən sentrə gedirəm, şey kimi, volontyor kimi gedirəm, gəlirəm ki, yəni 3 gün ora, 3 gün ev adaptasiya olum çələ, oradakı uşaqları kömək eləyirik. Bir də studiya zad var. Yoxsa? Yəni, studiya bilmirəm. Bilmirəm deyəndə Teymurla dünənlər danışdıq. Dedi, problem yoxdur studiya barəsində. Gəlib gedə bilərsən, işlərimi görə bilərsən. Belə yəni Orxan Gilində studiyası var, gəlib işlərimi görə bilərəm. Amma özümün studiyam yoxdur. Yəni belə planda var, yoxsa elə belə rahat? Özüm üçün. Yəni belə, yəni deyim sənə ki, böyük planlar zad qoymamışam başımda. Amma yəni yəqin ki, onlar da inşallah. Yəni kimsə istəyir ki, mənim trekimi təzdən zigzag mix masterin yerəsən. Milyon dənə studiya var, doğru. Qeyb işləyə bilərik də. Hədi, yəni ki, o vanlıya da qayıdırsanız. Hə, 100%. Çünki başqa bir şey bacarmıram axı. Yaddan çıxmıyor bizə mi? Yox. Qəti. 100%. Yox, niyə yaddan çıxsın? Ya, burad, bir şey kimi mən bacararam. Niyə başıldı da elə deyirəm? Niyə yaddan çıxsın? Mənə yaxdır. Yox, ay, burad, indi ayıqam da, yəni, söhbət arasında. Şükür Allah. Davay da, Zigi. Bilsən nə qədər adam sənə görə narahatdır, nə qədər sənə adamlar həmişə sənə xəbər verişdəndə deyirlər, ay, bəliyyət, yenə Zigi, qayıt da, Zigi. Bu dəfə qayıt bir dəfəlik də, Zigi. Burad, yəni, belə pis çıxmaqsın, mən özüm üçün də çox narahat idim. Yəni, dərşə çox narahat idim, özümdən narahat idim. Ki, o, nə vaxt bilin qutaracağım, o, bilin başda da iş görmək, yəni, bu qədər əziyyətim var. Çünki kim bilə, gör neçə ildir sən bununla məşğulsan, bundan başqa heç bir şey bacarmırsan, bundan başqa heç bir şey işlə məşğul olmamışsan. Yəni, mən özüm üçün, yəni, nə qədər insanlar mənim üçün narahat idi, mən onun 5 qatı özüm üçün narahat idim. İndi bir quyu idi, bir düşmüşdü, indi inşallah ki, çıxmış oradan. Yəni, dalçıdakı fikirləşirəm ki, xırda da yavaş-yavaş o şey nələrsə, yəni, bərpa eləmək lazımdır. Yəni, musiqi yeganə bir şeydir ki, mən yəni, özümdən çıxarda bilirdi, yəni o həzzi verə bilir mənə. Yəni bizim dilimizdə isə o kayfı verə bilir mənə. Yəni mən musiqi ilə məşğul olanda o şey konkret bu dünyada olmuram. Öz dünyamda oluram. Yəni bilim, indi ətrafımda kim olursa onlarla bir yerdə olanda, yəni başqa aləmdə olurum. Yəni yeganə musiqidir ki, mənə hər şeydən saxlaya bilir. Məsələ orasındadır. İndi yəni belə deməyim ki, o strava basmayayım ki, ay belə gəlirəm, belə.
at belində zad, nə bilim, ağ atdır. 2 ali bomb, 7 klip zad. Sənə, ayaq, bro. Yəni, yavaş-yavaş, bro. Amma yəni, çox keyfiyyətli işlərlə gəlirəm, deyilə düşünürəm, boşa düşürsən, yəni. Yəni, gəlib, yəni, 100 dənə ostral track buraxmaqdansa, bir dənə normal track buraxacaqsan, və s. Yəni, belə düşünürəm ki, yəni, yavaş-yavaş, 3 aya, 5 aya olsun, amma elə bir şey olsun ki, həm insanlara ləzzət eləsin, həm insanlara mariflənsin, həm özüvə ləzzət eləsin ki, abilə track çıxartmışam, gör necə babatdır. Göstərəsin uşaqları, uşaqların həmin alıb paylaşsınlar, ləzzət eləsin. O istəyətin konkret adam darıxır. 100% bu. Yəni, belə yəni, həkədə aşağılı atla gəlməyə nə var ki, yalandan ağzıva gələn danışı çıx, belə gəlirəm, elə gəlirəm, gəl girib badım canlığa bilə. Bir pox olmur ortada, yəni, elə gəlməkdənsə elə oturmaq lazımdır. Ona görə yəni, xırda-xırda yavaş-yavaş fikirləşirəm ki, yəni, 5 gün olmasın, 10 gün olsun, amma istədiyin şey olsun. Sən qaydışın özü yerinə düşdü. Çünki Azrep son zamanlar ümumiyyətlə, yəni... Osturub, hə? Yəni... Qanqın osturub, yəni... Ayda bir dənə track çıxsa çıxar. Yəni, maksimumu belədir. Yəni, sən yaxşı vaxtı qaydımsan bura. Hər iyi. Məsələn, hamı qaydır bura. Qaraqan qaydır, Okaber qaydır. Qaraqan qaydır, qıstatır bilir. O, bro, keçən dəfə Elvin mənə göstərdi mahnılarını. Yəni, qaydır da. Qayıdı be ola. O qayıdmıyor. Bu burada orada qalıb elə. Sən gözləyirdin aşağı belə bir şeyə. Haçansa o gedəndə. Mən burada yəni Qaraqanlıdan oradan artıq heç nə gözləmirdim ki, hansı da burada. Yəni qayıtmağını da elə gözləyirdim bura. Amma yəni qayıtmağını gözləmirdim, amma qayıtmağını elə gözləyirdim. Belə də ki burada yəni o da onun özünün yəni dünyasıdır. Da özünün nə bilim miridir. Miri de el bir dayı, bizim Halik de hamur o da miridir de, o da bir miridir. Ama ne bileyim mi burada, yani yəqin ki yaxşı işler var da, böyle kulak asa bilmedim, sıxdım ben açığı. Özüme yazdım geldi. Çok kulak asdım, sıxdı da oradan. Ha. Durdum biraz balkonda su geçsa çektim. Qayıtdım, yine de sıxdı beni. Telefon, şey, kompüter söndürdüm. Yine de sıxdım. Girdim tuvalete bile. Yine de sıxdım. Girdim tuvalete işledim. Çıxdım gördüm yine sıxdım beni bile. Çıxdım gezdim biraz şehri zaten. Özüme geldim. Gece saat 3'te akıcı sıxıntı getdi mi abi? Hele de sıxıram beni. Kardeşimsan eleme de öyle şeyler bura. Çok sıxırsan beni. Zigi bir sen neden danışmak istiyorum? Bu producing söhbətindən son dəfə şeydə Kader oyna işlədim falan sonra zor riski yanında şey oldu. Məsələn itişdiz. Mən bəlkə də Kadero da var şey tibu ilə işdir, itişir, səninlə itişir. Kadero itişir. İtişir bir söz var zibrindində. Kadero. Kadero üçün vardı. Cırır alanda. Cırır alanda. Nə bilim mən burad, yəni o dövrlərdə əslində mən Kadero ilə çoxdan işləyirəm bir yerlərə. Yəni konkret əvvəllər bir yerdə işləmiş. Yox, tibu ilə işləmədim, işləməmişdən qabaq. Belə normal gedirdi bura. Sonra bir müddətdən sonra nə bilim getdi Amerikaya gəldi elədi. Ondan sonra hər şey dəyişdi. Üstündən bir az da vaxt keçdi. Eşidirəm qardaş. Dilsən o. Strahov gəlir. Hiss edirlər. Bizim belə şey kim gəlir? Yazılır ki, qardaşım. Yaxşı, bura heç kimin haqqında yalan danışmayacağım bura. Bura, yox, heç yalan da lazımdır. Yani, ümumiyyətlə, dürüst nə var orada, bura. Yani, yalanla ümumiyyətlə. Mənim sənə maraqlıdır. Sən On Label'da niyə çıxdın? Nə bilim, bura. Mən On Label'dan çıxdım deyəndə, mən bura avtomatik olaraq hamıdan uzaqlaşdım da. Yəni, nə bilim. Yox, sən distə iştirak elədiyin, o sinapsa qarşı distə iştirak edir. Düzdür, sinapsa dis atmadan iştirak elədiyin də rüzgarla, TV ilə bir yerdə. Sinapsa dis atmışdır deyəndə, pərviz atmışdır da rüzgar bir yəni, başqa heç kimi atmamışdır. Mən deyirəm, no, sırf pərviz atmışdır, sən prosto orada iştirak elədiyin, baxmaq ki, pərvizlə... Sən prosto dəvət olmuşdur, yoxsa özün istədin orada? Yox, bro, əslində necə olmuşdur? Bu mən neçə dəfə demişəm, mən rüzgar zəng elədik, mən onda təzə... Özümə gəlmişdim, eləmişdim. Rüzgar zəng elədi ki, kiməsə nəsə sözüm var, bir dənə track var, orada gəl iştirak eləyə bilərsən. Dedim, mən bomba kimi. Gəldim, sonra mojayı gördüm ki, Teymur da oradadır, dis atırlar. Yəni, mən mojayı bilirsən necə, yəni, okey vermişəm, sizə mojayı girəcəm deyə işimi. Özdə ki, konkret yazmışam, gəlmişəm, yarısını da orada freestyle elədim, studiyada. Yəni, babak da track alındı, yəni, bro.
Yani yok, sen versin babat, direkt babat değil. Yani necə alınıb? Mesela Asifancı niye tuşu pakmaca etti? Bak deyilsin, hiç kimden problemi yok da orada deyil ki azancılar söhbəti düdün. Bilirsin necə, Murad, yani məsələ şeydə deyil də, o ağ zəncirlər zat söhbətində deyil. Bu pancıya yani, mən fikirləşmişəm də, Murad, yani mən baş yormuşam buna görə, başa düşürsən, yani oturmuşam fikirləşmişəm ki, ağ zəncirlər bomba söhbətdir. Yani bu söhbəti məndən qabaq eləyən olmayıb ki, onun en azından haqqını almaq lazımdır. Da. Demək lazımdır ki, qardaş, mən bunu götürürəm, istifadə edirəm. PR xuvarət eləyəcəm, amma sənə də yəni xəbərin olsun da bu vaxtda başa düşürsən. Ha, ağ zəncirlər sənə fişkandı. Yəni mənim fişkandı, bro. Yəni ona görə bu da ki... Hansısa trekdə demişdir onu? Ha, bro, şeydə, eşitdi nə trekində. Götürüb istifadə eləyirsən, mən demirəm, istifadə eləyirəm. Götür, mənim atamın sözü deyil. Yox, sən ağ zəncirlər deyəndə... Onlar ondan qabaq uca ağ zəncirlər deyildi ya köysünə. Bildim, ağ zəncirlər söhbətini ki, bu ilə battle demişdim. Onda da yox idi. Mən də onu deyirəm də, sən ondan əvvəl işlətmişdin. Hə, yəni mən bunu bilmirdim, bro. Yəni çox da profil var. Yo, battle-a baxmışdım, prosto nəsə mən... Hə, yəni burad götürüb istifadə eləyə, problem yoxdur. Yəni prosto sözdən ki, Zigidən bunu götürmüşdün. Hə, yəni götürürsən, PR xəbər eləyirsən, özüm də mən belə var, mən belə. Yəni olmur da elə, burad. Mən məsələn çünki Valim pancını götürərəm deyən bomba pancdır burada. Yəni mən ləzzət eləyir də. Onlar istifadə eləyim bundan. Valim mənə yox deməyəcək ki, gecə ala bomba kimi gec istifadə elə. Bomba kimi də tutuzdur. Bir də var ki, valiyə qoz qoymursan. Deyirsən, ala bir götürürsən, ləzzət eləmir axı burad. Adam baş qırır, beyin qırır, onda razıyam. Qırır, onda razıyam. Oturub yazıb eləyib. Yəni düzünə deyib. Beşin üçün fikirləşib yazıb, gəlib bir nə bilim, ala hava gəldi, götürdü, çıxdı, getdi. Elə olmur axı burad. Yəni onlar bizə dis yazanda abratın. Dis yazanda mən getmişdim o studiyalarına, dedim xoşuma gəlsə outfit yazacağım, xoşuma gəlmədi yazmadım. Çox qəti. Belə səlist. Bəs yaxşı, ondan sonra neçə səhv vaxt keçdi, son şey çıxdı track. Drake sən qara basma. Mən yatacağım ancaq öləndə. Ondan sonra çıxdı. O söhbətlər zatlar qutardı, battle zat qutardı. Yox, yox, ondan qabaq çıxdı. Battle-dan qabaq çıxmışdı. 100%. Yox, battle-dan qabaq deyildi. Hansı battle-dan qabaq? Eşitdən qabaq. Hə, qabaq idi. O qabaq idi. Sən də qatmışsan ayın bir. Privat edir. Yaddaş problem. Yaddaş problemi var. Puyer, zigin puyer. 4 il qabaq idi. Tale edici 4 il qabaq idi. Çox bomba trekdir. Ha, mənim də xoşuma gəlir, bura ləzzət elədi. Ümumiyyətlə, yani, direktlə işlədiyimiz treklər çox babat oldu. Evdə zor. Evdə zor da. Mən deyirəm, sən onda bununla olanda, yəni sinapsla işləyəndə çox çox bomba işlər gördün. Ha, yəni bura biz direktlə ev işləyəndə getdim sinapsda yazdım. Qayıtdım, gəldim. O uşaqlar, bəzi uşaqlar demişdi ki, ay göt günündə alınıb versin zalın. Dedim, ay yox da, qo qalsın hələ, elə də olsun. Trek çıxandan sonra qaldı peşlərində elə, yəni. Başlıq səlum. Gördülər ki, al, başqa vay oldu. Konkret ləzzət eləmiş. Yox, sizdə direkt ümumiyyətlə alınırdı. Ha, başı bizdə Azrapda elə tema var. Rapperlər bu tandemləri privat eləyirlər pastayını. Bu direktlə babat gedirdi də sizdə. Siz Polnu bir dənə albom buraxa bilərdiniz. Mini albom, 3-4 dənə trek, prosta albom olaraq. Buraxdınız, getdi, vəsə. Ekspedən pastada albom buraxmalı idi, buraxmadılar. Vəbşi, ekspedən sonra getdi, vəbşi, sınavsan. Tandemlər biraz padvat eləyirdi. Aa, yəqin ki, dəmura. Sonra niyə eləmədiniz böz? Birləşdən. Kimlə? Rüzgar nəçidən trekin oldu sənin? Nə bura? Yəni belə ikimizin bir iki dənə trekimiz var da. Hə də mən deyirəm də, yəni belə yəni opsiya olub ancaq. Amma vaxt çox və elə də yəni eşitdi nə, yəni uğurlu trek o başqa məsələyə görə uğurlu trekdir də, yəni trek olaraq yəni hamı pulu sevirdi zaten. Amma belə yəni sırf məsəl üçün Zigi deyəndə hamı yadına salır ki, hə yatacağım ancaq öləndə, EF trekı, sol trekləri deyəndə sırf fitlər deyən, Drake ilə əla tandem idi onlar. Onlar bir dənə albom buraxsaydılar, partlayış olardı Azrapda. Vast eləmədilər. Yəni belə də gec deyil də. Gec deyil, əlbəttə gec deyil. Ola bilər. Yəni o trekdən sonra, işitdən trekdən sonra sinapsan aram deydi, yoxsa nəsə? Yox, burad, mənim heç kimin aram deyilmir. Bomba kimi də uşaqlarla münasibətim. Laboratorlar ləzzət eləyirlər. Bura bu biznesdir də, içində kimi. Yəni oturub yanına Avstraliyaya basaq, mən burada qırğın eləyirəm, dava eləyirəm. Heç kim heç kimlə dalaşıb eləmir. Bura musiqi də eləyirik prosto, bura. Yəni burdan hardansa nə fame gətirməlidir, şans şöhrət gətirməlidir. Yəni bu dünyanın hər yerində belədir. Əlbəttə, əlbəttə. Yəni nə bilim, o Drake Mikmilə diss atır 10 gündən sonra ikisini şəkildə. Yəni bu normal bir şeydir, bura. Yəni meyxanaçılarda belə normal bir şeydir. Yəni nə bilim, dünya ulu. Meyxançı meta ayrı temadır. Onlar oturub bir-birini döşüyürlər, sonra elə bir eşit olmamışdı da. Şoudur da bu. Şoudur, hə. Bura şoudur da bu. Yəni o demək deyil ki, indi mən
Teymur'la battle olub, bizim aramızda, yani, keçmir aramızdan. Elə bir şey yoxdur burada. Yani, danışırıq bir-birimizlə. Yani, şatdır ki, mən çıxmışam, sağalmışam, bomba kimi də hər şey. Yani, zəng eləyib, məsəl üçün də zəng eləyirik, maraqlanırıq bir-birimizlə. Eləcə də yani, başqa uşaqlarla burada. Yani, ay, bu nə şey eləyib, mən bununla inciliyim var. Burada niyə görə söhbət yoxdur burada? Belə bir sənə sual verim. Niyə görə misal çox ki, aranızda heç nə yoxdur. İndi RG ilə pastor fit eləməsi hardasa, nə bilim, bilmirəm, demirəm mümkünsüzdür bu. Çünki onlar yəni hər gün misal üçün bu dişləşdirirlər, amma sonra gəlib görüşmürlər, oturmurlar. Axırıncı dəfə RG ilə pastor sənin reabilitasiyanda, yəni bir yerdə oldu. Yenə də sən yığdın onları. Hə, yəzən yığdın. RG dedi ki, belə şey görmüşsələ. Yəni o söhbətdir. Amma mən RG ilə pastor arasında bif hardasa, yəni belə də sırf belə zloy bifə yaxın bir şeydir hardasa. Amma qalan isə Rüzgarla pastor, Rüzgarı mən pastorunu Seybun toyunda oxudular, sonra öz toyunda təvət elədi, flamba belə bir şey, sən dediyin söhbət deyil, belə qırğın yoxdur. Bu fake deməzdim, yəni belə süni qırğın yaratmaqdansa bir yerdə iş eləmək daha yaxşı deyilmi səncə? Nəmin, nə burad, yəni belə bir çıxmasa, bilirsən həyat deyə, bilirsən necə bir şeydir burad, yəni həyat da... Bilirsən, məsəl üçün kimisə sənəti zor ola bilər, yəni elə bir hərəkət eləyə bilər ki, düşərsən gözündən bilə, həmin an başa düşürsən, sonra sabah yenə də yaxşı ola bilər aram. Mən məsəl üçün kiminləsə bomba kimi də aram, elə hərəkət eləyər ki, mənim üçün göt kimi olar həmin gün olar. Bir dənə dis yazaram ki, nəmin ala bilir, rəngi alıb rəng verər. Sabahsı gün amma məsəl üçün başqa münasibətim olar ona. Bu ucu gətirir ona ki, incəsənət insanları biraz başqa yol düşünür. 100% burad. Daha yəni, həssasdırlar da. 100% burad, daha həssasdırlar. Yəni, daha çox, yəni normal insanlardan daha çox hisslərlə bağlıdırlar. Yəni başqa cür hiss eləyirlər hər şeyi. Nə bilim. Ya o demək deyil ki, bu adam mənim üçün ömrü boyu yaxşı adam olacaq, yaxşı olacaq. Mən özüm hər gün hamı üçün yaxşı ola bilmərəm ki, bura. Həyatda deyirlər, bu sən biz trek yazmırıq, siz trek yazırsınız. Bu okeydir. Yəni pis də olmalıdı, dis də olmalıdı, yaxşı da olmalıdı, sevməlisən də, nə bilim. Rüzgar misal üçün hər dəfə bizim haqqında danışır bu sənə storylərdə. Nəsə indi bir sənsə biz düşə aparırıq. Səncə oturmuşsan da verişin vaxt haqqında tam səmimi cavab verə bilərsən. Yox bro, yəni mən elə düşünmürəm qardaşım. Yəni Rüzgar belə söz deyib, incimir əslində, yəni deyib deyib. Bro, Rüzgar özünə görə deyib də. Yəni onun baxış bucağı başqa cürdür. Mən baxış bucağım başqa cürdür. Hər dəfə sonra storydə paylaşır ki, mikrofon haqqında, nəsə podkastlar haqqında. Bilirik bir başa düşürük ki, bizə nə söz atır. Yəni gəlmək istəsə. Çağırırsınız onu, bro. Çağırırıq bura. Gəlmək istəsə gəl Rüzgar. Yəni storydə atmaq lazım deyil. Gəl. Gəl söhbət edək. Yəni burada hər şey bomba kimidir, zor kimidir söhbət gedir. Burada heç bir şeyə hazırlaşmırıq. Oturduq söhbət elədik, söhbət. Söhbət əsnasında yəni söhbət çıxır da, ortaya mövzu çıxır. Yəni kiminsə sualları, mualları zadı yoxdur, oturuq, prost söhbət edir. Bizim bu referensində belə şeylərdə, yəni. Burad, belə olmalıdır da, qardaşım. Yəni, haradan oturub hazırlaşmalı deyilsən ki, oturmuşsan, dərdləşirsən prostda, yəni həyatından danışırsan, nə başıva gəlib, nə bilim, ola, harada yıxılmışsan, harada durmuşsan. Hətta biz hamı da görməlidir ki, yəni, əsri budur, yəni. Yəni, 100% burad. Göt-göt söhbətlər gəzir ki, ortada. Gəlsin də burad, yəni göt-göt söhbətlər gəzirsə, deməli, inkişaf var da burad. İnkişaf demişkən Zigi, yəni sən deyirsən ki, mən rapə qayıdıram, tracklərim var və mən sənə sual vermək istəyirəm, yəni bu müasir musiqi ümumiyyətlə dəyişib, müasir rap ümumiyyətlə dəyişib, sən xəbərdarsan da, çünki bəzilər qayıdır və müasirə uyğunlaşa bilmirlər. Kimi Qaraqan deyirsən? Nəinki Qaraqan? Yox, Qaraqan deyirəm, Qaraqan deyirəm. Qaraqan qaytarır. Qaraqan da bəzilər qayıb, Qaraqan öz tərzində qalıb, o heç, onu demirəm mən. Boş deyirəm ki, Zigi həmişə müasir rap eləməyə çalışırdı, həmişə. Old school trackləri də var idi, amma həmişə, yəni, A$AP Rocky-nin bitlərinə uyğun bit yığırdı, eləyirdi, nə bilim, flan kəsin, yəni, ortalıqda olan da, dünyada ortalıqda olan. Ona görə deyirəm ki, indi tam olaraq dəyişib, çox dəyişib, həqiqətən çox dəyişib. Bilirəm, bura musiqi dəyişib. Musiqi çox dəyişib. Hə, yəni, xəbərim var, bura o demək deyil ki, dünyadan xəbərim yoxdur, qardaşım. Mənim, yəni... 5-6 ay bundan qabaq nə idisə, indi də olur da, belə pizdes bir şey dəyişməyib. Və indi dünyada qulaq astığın rapper kimi idi? Dünyada bura qulaq astığım, ən çox belə qulaq astığım, yəni açıq Mik Milə qulaq astığım, ən çox. Çox pizdes ləzzət eləyir. Mik Milin son albumu həqiqətən çox ayaq. Yəni, çoxları dəyərləndirmir onu. Bomba kimi işlər görür, Lil Baby qulaq astığım bura. O da babat işlər görür, Lil Baby. John Lux'a qulaq astığım, pizdes işlər görür.
Son vaxtlar Joy 9-dur, şey eləyib, rəy işlə eləmir. Biraz bura melanxolik girişir. Deyəsən Qaraqandan bəhrələnir o da. Heç kim Qaraqanı bəymir burada zərfdə. Ha, yox, bura. Yox, bura, yəni normal. Madəm. Ha, yəni normal işlər var bura. Yəni normal işlər deyəndə, yəni izləyirəm dünyanı. Bura elə şey olmaz ki, mən dünyanı izləməyim. Dünyanı izləyirik deyə inkişaf eləyirik də. Yoxsa bilin, yani öz başımızdan oturub nəsə qurub düz yani qurub quraşdırmırıq yani. Bütün dünya yani elə Amerikanı izləyir də belə baxanda. Hə, show tərəfindən. Hə, show tərəfindən 100%. Həmişə ondan gedir. İndi elə də ki özünə uyğun eləyir. Bəs drill necə? Ha, bomba kimi. Nəsə eləmək istəsən drill. Hə, 100%. Drill. Drill. Dəlil eləmək istəyirəm Murad. Sənin səs necə baxırsan? Sənin səs demir uyğundur. Məncə yaxşı. İstəyirəm təzə stil gətirim. Dril. Dril. Ya drill, nə bilim. O drill, drill elə drilldir də. Drill trap. Hə, drill trap. Rehab style. Nə style? Rehab style. Reyhan style. Reyhan style. Ay, bro. Bomba kimidir? Refdir də ana. Deyəcək ki, qutaracaq. Sən bəcə mənə sualın olur. Məsələn belə sözdə adam oxşayırsan. Belə özün necəsən, hə, bura? Brat, sən doğrudan rapə qayıtmağı, yəni işləndən sonra çox bombayam. Çünki mən sənə həmişə qulaq asmışam. Allah sənə var. Mən sənə ləzzət eləmişəm. Sən də mənə ləzzət eləyirsən, Brat. Həqiqətən. Mən kim sən nə deyirsə... Bir ara başlamadınız, siz bir yerdə başlamadınız. Eyni vaxtda rap eləməyə başladınız da, səhv eləməksin. 100%. Bəlkə də eyni vaxtda mix mastering eləməyə başlamışam. Rap demək... Mən öz dediyim replər rap saymıram. Mən də saymıram, bura. Ona görə yəni mix masteringim var. Mənim heç olmasa bir az zaşdan var. Ya belə də ki, bomba kimidir, bura. Yəni ləzzət eləyirsən. Normal panclarınız alın olub vaxtı ilə. İndi bilmirəm, nəyini isən. Göt, özə işin daha maskez da var. Göt, sən başqacır həyat rap minib. Mənim bu nəmrə var, bura. Dərxanada zatda klip seçmişəm. Üzü zadı gizlədirsən. Bura, gizlətmək lazım. İndi nə vaxtı açdım? Heç kim belə bir sənətər, heç kim tanımadı. O ki, üzümü bağlayandan sonra... Belə heç kim tanımır axı. Burad, belə maska ilə gəzirəm də məcbur şəhərdə. Bomba kim, Burad. Belə tanısınlar. Yox, bir qaqaş səhifə açıb, özünü vaxı oxşadı. Maska ilə zaten. Maska ilə gic-gic story ilə zətlər axı. Balaklava, keçin dəfə bir verir. Deyir, qaqaş, sən o üzündəki nədir? Deyirəm ki, bəs balaklavan deyirsən. Qaqaş qaldı belə dondu ki, heç vaxt o sözü eşitdir də. Düşdü təkərə. Bildin, nə var, deyirəm balaklava, deyir, yox, yox, maskan deyir. O qaqaşı demək istəyirəm ki, yəni balaklava sözünü mən özüm də keçən veriş öyrəcəm. Qurza getmə. Maska da var. Yaşıl baş. Yaşıl baş. Yaşıl baş, hələ. Bir baş yaşıl. Bir baş yaşıl. O mənim başım. Ay, sağ ol. Yəni belə, burada, yəni kim nə deyirsə, indi... Şəxsən mən öz həyat təcrübəmdən deyirəm də, burad. Kim nə deyirsə, yəni özünə görə deyir, mən elə fikirləşirəm. Yəni bomba kimi də hər şey, burad. Yəni mən burada oturmuşam, rahatam, zorda hər şey. Bomba kimi də söhbət gedir, yəni səmimi söhbət gedir. Yəni sənətdəki sənətdir də, burad. Yəni deyirəm də, bacardığım başqa bir şey yoxdur, burad. Bacarsaydım başqa şeylə məşğul olardım, həqiqətən. Bacardığım tək bir musiqidir, yəni. İndi müasir musiqi də götürək belə. Hip-hop bu yaxınlarda, bilmirəm, görməmişsən, görməmişsən, Cavan Zeynal deyib ki, rap gimnastikadır. Musiqi deyil. Cavan Zeynalını tanışam da. Cavan Zeynallı? Tüm oyru adını oyu. Tüm oyru adını oyu. Ölməyib o, bura. Öldürün, nə olur, bura. Kardeşimsa. Gimnastikadır. O bir sənə nə deyib, orada bir dənə ritim... Elə bilmə, Orxan Zeynallı deyirsən. Yox. Bir anlıq belə qaldı. Qısaca, o necə, o da qayıtdı ya. O çoxdan qayıtdı. Necə qayıdıb, Fırat? O da bir gecə qayıdıb, yoxsa səhər? O Amerika vaxtı ilə orada səhərdi, burada gecədir, elə qayıdıb. Gecə qayıdıb onlar. O konserti, Fırat, Dalbada 3000-dən, 4000-dən pres yıxdı. Malus, Fırat, əjdahadır, Fırat, aferin. Qızıl albom çıxardı, Fırat. Qızıl, yox, nə idadı? Buz uşağı. Çıxacaq. Çıxacaq indi. Buz uşağı. Buz uşağı. Yəni, belə qulaq asmamışam burada. Yəqin ki, tövsiyə bilməlsən. Samir onun 5 fanatıdır. Mən sənə qulaq asmışam. Tatuirovkası da var məndə. Doğrudan. Qulaq asar buz uşağı. Yox, mən gimnastika söhbətinə qayıdıram. Orada Cavan Zeynallı şey eləyir də. O bir sənə nəyə qədər gimnastika söhbət eləyir. O vaxtı onun cavanlığı.
Nağılbazla keçir. Yox. Nağılbazın yaxşı bir eləyiblər bəlkə bura bir yerdə. Nağılbaz ona gimnastika zad göstərib. Nağılda var da. Atıb başı nağılın. Nağılın başı atıb. Bakı ağrısından sonra gimnastikadır. Oturub belə iki dənə maşının üstündə. Van Dam kimi. Narko dünyası. Orada o bir də ağzı ilə beatbox kimi bir şey eləyirdi. Yəni şey göstərdi ki, niyə görə bu gimnastika adlandırır bunu. Və haradasa mən Cavan Zeynalın başa düşürəm. Çünki Cavan Zeynalın gəncliyi, yəni ki, 80-ci illərə düşür də, 70-80 rapin təzə-təzə inkişaf və hip-hopun yaranma tarixinə düşür, karoçədə gəncliyi. Çox qocadır. Yaşına bağışlayın da, buradan. Yaşına bağışlayın. O vaxtı o qınamaq olmurdu. MC Hammer var idi, Curtis Blow var idi. Yəni, onlar idi da, şeydə, Salt and Paper var idi. Onlar da həqiqətən elə bir gimnastikadır. Hamı da aerobika ilə məşğul idilər o trəklərin üzərində. Prosta bizdə həmişə, yəni, lüboy musiqi haqqında, lüboy musiqi, alternativ musiqi haqqında bizdə, kəsəsə, Murad Arif də orada kommentdə yazmışdı ki, yəni, rap olaraq, vokal olaraq rap musiqi sayılmır. Və haradasa razılaşmaq olar, çünki rapdə olan vokallar sizdə... Murad Arif, babat vokalı var axı, bəraq. Nu, onu ucə edir. Babat vokalı oxuyur axı, Murad Arif. Orada səhvədənə gedir. Rapin recitativ özü bir notun üstündə qurulur da. Bir notun dörd dənə not vurulur da ona görə. Bir dənə not vurulur deyə bir notda yəni musiqi olmur da yəni. Ay onlar yəhan azad musiqi oxumur da bura. Prosta tema ondadır ki, niyə görə rapin ancaq rapdə recitativi şeydən ayrılır, musiqidən ayrılırlar. Yəni götür onda nə bilim ola gospeli götür, funkı götür. Funkda deyirlər ki, musiqidir, deyirəm onda James Brown orada qışqırdı. Wow, ew, o bu musiqidirsə, rap yazıq rapper 88 dənə sətir yazır. Bu musiqi deyil də. Yəni cəm götürmək lazımdır və ona görə onlarda biraz səhv məlumat, çünki məlumatlı deyillər rap haqqında. Travis Scott-da necə deyə biləsən musiqidir? Yetim burada kantası var, belə-belə gedir. Abradollar ölkəsi bilə 6 dənə akord vursunlar. 6-cı akordda uzatsınlar ağızlarına gələn eləsinlər. O da ki, ölüb də o şey də, klassik növüdür musiqinin. Yəni, musiqi indir 4 not vurulur, 4-dən oktavadır böyle. Vuruldu, fəsio da, Rihanna Zad Beyoncé nəyinlə oxuyur, məzələnlər, ağızlarına gələn danışırlar, uğraşdı böyle. Musiqi deyil, zəl. Necə musiqi deyil, bütün dünya musiqisini bile rapperadır. Bütün rapperlər böyle, yəni, partladır dünya. Beyoncé nəyir böyle, Jay-Z böyle, milyarderdir. Qeyb deyə bilərsən, rap musiqi deyil ona. Ağzı baş yerlər. Yola dilə ki. Oxlaşdı musiqi də. Ağzına gələni danışırlar ya baxsan. Patı qoyur nə eləyir ola bunlar. Məndə tanış kömək edənlər var ha, yumruğun yanına göndərir. Göndər yumruğun. Göndər yumruğun yanına. Ağzına gələni danışır musiqi. Ay bələ. Elə bir level up satı fırladım. Beyoncé'nin alt üst eləyiblər, gəlirlər ki, alacaq rap musiqi deyil. Davay, çəkilin qırağa bura. Bəs müğənniyə mahnı satarsanız? Belə yəni satmışam, burad. Satmışam, hansı mahnı? Belə məşhur mahnı var? Ya, belə məşhur mahnı yoxdur. Ben bir iki dən mahnı satmışam, burad. Birini Zamiqə satmışam o vaxtı. Zamiq Hüseyin ola. Birini də bir nə qırağa var, onu satmışam. Yəni bundan sonra yəqin ki, nə bilim, burad. Benim həvəsim var mahnı yazmağa. Oturum yazım eləyim belə, nəsə elə bir gələ bilər mənə bir dənə rəhkəsdən zad, keçmiş xatirələrdən zaddan nəsə gələ bilər, yaza bilərəm. Mən burad yəqin ki eləyərəm də. Ha belə pula baxır. Amma mahnı da bura. Sanmı qan smaq yapsan, yadına deyil adı. Gir baxışam. Limon mu deyəsən, səhv eləmirəm sən. Limon. Liman. Ha, limon. Ora yazmışdı altda söz məzbut. Bilmirəm burad oxuyub oxumayıb. Ha, bir də Minaya Mina rap eləmişdi, satmışdı o vaxtı. O da şey... Mina istəmirəm, istəyirəm, istəmirəm xostu, istəyirəm. İstəyə gəldi. Fanatı da deyirəm, yandırsa. Əzbər bilir. Hədə Mina istəyirəm, burad istədi verdik, getdi. O da onu sən yazdın. İstədi verdik, getdi. O zor trak edir, qısa. Nəzərlənirsən, hələ? Hansı bura, istəyirəm, hə? Allah bu xuyuna tutur. Allah onu yazmamışam, bura. Onu fıradım. Orada istəyirdi prosto, bura. Verdik, getdi də sonra. Ondan sonra istəyirdi. Hə, bir ardısı 3 il zal olar, 2-3 il olar. Siz ümumiyyətlə Minanı görmüşsünüz? İndi, hə, görmüşəm, amma o Minadan, yəni, belə əsəlamət yoxdur. Çox dəyişir, bura.
Çox. Görmək istəyərdim. Görmək istəyərdim. Həqiqətən. İstəyərdim, görüşmək. Yox. Belə problem. Mən üçün qabağmağını satmışam, siyaz qalıb. Problem yoxdur. Utandırma, aşağı. Utandırma. Qızardı mı? Hı. Sizi küçələrdən alıb. Niyə görə özü küçədə xasladı? Ama harada olmuyor, biraz hasta. McDonald's da hasta. Sen evde hasta. Girirsen iki tane burger ver, McDonald's da hasta yanında. Pul uzadı vermiyorsan. Yok, sen bir özden hasta özünü böyle rakip seçiyorsun. Ne mi Murat, yani açıkçı uşaqlarla pastayanla hareketteydik de küçüle bacada Murat. Yani... Adı üstündeydi. Hayır, adı üstündeydi Murat. Şimdi bir, ne bileyim ya. Hasta senin için ne demeydi? Murat hasta... Ahotnik. Ahotnik'ti de Murat, ahotnik. Ahotnik'in aşkı o. Anafisi o bura. Ne bileyim o... Ahotnik na deng bura. Ne bileyim el pulun ahotnik olmuşam. Ne bileyim o bilin yaşayışın ahotnik olmuşam. Ben burada etrafımda uşaqlar olub. İndi hərəsi bir yerdə. Ne bileyim indi ölən ölüb qalan qalıb. Siktirən siktirib yerdə. Bu ölənə ait deyil. Yani, bu ölənə də ait. Belə siktirib yerdə. Ölməzdi. Ölməzdi. Ölməzdi deyir. Ölməzdi. Amma yaxşılar da var aralarında. Yaxşılar da var aralarında. Həqiqətən bura. Onlar da siktirib gedib. Sən İbrahim yadındadır sənin. Hansı İbrahim? İbrahim Çingiz. Ha, hadi bura. İbrahimlə dostluq edirdilər o vaxtları onlar. İbrahim gedirdi bütün mahnıları Zigin studiyasını yazdırdı. Nəsə İbrahimlə fit eləməyə qərara gəlmişik. 10 ilin söhbətidir dardısını. Gəlmişik bulan studiyasına. Zigi İbrahimi yazdırdı. Mən kabinka, mən də tanımır da. Kabinkaya girdim. Bu da bizim studiyalarda olaraq tipa kimi tanımırlar şey. Prosta rəqib basılan gedirlər söhbət edir. Mən də ingiliscə oxuyurdum deyə. Zigi də belə eləyir. O bu sorudan gəlir. Kim ingiliscə rəb qoyub? Partdadır gələr. Yadındadır sən Zigi Samir Zapsı. Hani. Hani. Bir rəb eləmirdi ya Samir. Hani. Belə də. Maraqlı idi bura. Maraqlı. İngilvari. Maraqlı idi bura. Yani işləsəydi bəlkə indi. Sonra fakt bu. Bundan sonra 4 mani çıxdı. Paşda eyni şeylə partdadı. Dört mal neyindir var şöyle? Dört mal Türkiye'de, ay çıkmıştı şey ya, Türkiye'nin şey çıkmıştı. Yeteneksiz. Yok yeteneksiz de, voice posta, voice rap. Orada şey de var idi. Orada? Şehri. Şehri, ha. Şehri orada getdi qabağa ama dört mal ne diyorsan birinci rauntda sonra. Sonu görmemiştim orada. Onu seçmediler karoçada ama çok babat şey. Eliyiz mi? Çok babat kubret edildi. Yani posta girdi oraya ilerdi, sonra girdim baktım belki tracklere var, trackleri yoktu. Yani ben tapmadım tracklerini. Neyin kaçıp da aradan burada? Ama dört iman bir tane trackı var. O kız da... İstedat uşağıydı. Ha, istedat uşağıydı. Allah rahmet eylesin. Ölenler var rahmet. İstedat uşağıydı. Bir de baba için çok darıxıram. Tural Xaus. Doğrudan. Tural Xaus. Ben yani uşağı olanda... Hey almaya danışıram. Yaxşıcısan burada sen de. Tural Xaus'un bir dənə şey var idi ki, yadına da o heç vaxtı teksti yazmıyor. Heç yara. Başına yazırdı. Nə Zametkaya, nə kağıza, heç vaxtı tekst yazmıyor. Həmişə başına yazıb girib əzbər oxuyub. Freestyle. Freestyle yox, burad beyninə yazırdı. 16-lığı beyninə yazırdı. Bir diyanırdı belə, minusdan sonra böyle pıçıldırdı. Füso, mən yazdım. Aa, Pünhan Azim de bunu dedi. Mənim Arif'in, meyxancı var ya Pünhan Azim. Tanrım. Expert'dən track. Derviş trackini kulaşmamışsın. Ha, eşitmişim. Orada ikinci göz Pünhan Azim'di. Akasya o şey yazmayıb onu. Ne? Yani bir iki dən sətir belə var idi oradan buradan oradan buradan. Sonra posta ekspertinə girdilər studiyaya tap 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 hamısını şeylədilər. O heç də. Yani saxlayırdı da burada saxlayırdı. O bədahətən deyən Meyxan Azad o İstedad indi Turalda da istedad var idi. Bir də var buradan versi yazırsan. Hədi istedaddır da qardaşım fikri istedad. O yancı pikirdə. Hə karoç yancı. Əslində sənin də oradan da biraz belə çökməyində babanın getməsinin də çox rolu var. Çünki yəni baba bir böyük kimi hamıya belə dəstək də durur. Pastayan olur yanımızda bura. Motivasiya da verir. Onu da xaricə getməyə, yəni ki çox şeylər ayrı-ayrı adam var belə itkin düşdürə bilər. Mahirlə trekə var idi bomba onun. Mahir? Mahir Aybaz.
Bilstar Trakas Mahir. Yok, hep Mahir şeyden, Bunker Records. Anubis. Ona... Alan Mahir, Bunker Records. Ha, Partizan. Ha, ha, Partizan. Partizan'dan track'ı vardı Tural'ın. Yardımda değil. 5-2 oyuna Bakıza'da. Ama Trakas'dan dakik. Diyorsan ha. Aa, yok, yok, yok. Diyorsan yok. Sersaldım. Başka, başka. Trakas'ın öyle bir tane zikinen idi. Bir de ki Daş Dövrü eti yazılmış. Bir tane track'ı vardı. Çok yayılmıştı bunların bir tane track'ı. Trakas, Ziggy bir nefer de orada vardı. 3 nefer okuyordular. Ama klipte böyle de köşeden zaten danışırlar. Bilmiyorum. Orada Ziggy yok idi. Trakas. Ziggy değildi orada. Emin Yevro idi. Yok, Trakas, Emin Yevro. Bir de şey. Alo. Alo. Ha, Esal, Trakas, Emin Yevro. O, o çok. O vakti için hakikaten yakın. 4.5 oldu. 5.5 idi. Sonra bir çıktılar. Bir can litirdi. Yalo'du. Yo, Alo değil. Yalo 4.45. Alo bir tane akıncı defalarda görmüşüm. Vergilerin reklamında. Deli oldu. Ben aklınızda. Karşok reklamında. Karşok reklamında. Karşok reklamı. Alov'da da zapis elemişim bir defa. En yakıştığınız ilgi zapis edeyim. Alov'u. Orada en böyle pik zapislerinden yadında da hansısa rapere falan ki böyle. Zapis elediğin ne ki böyle bu ne de Allah. Parti yazalım bu trek. Pervize elemişim bura. Hansı trek? Şey ben diyeyim de sana. Var idi böyle gitar aynı. Ay bu neydi o mahnının adı? Love Peace. Love and Peace. Emergency idi orada. Doğru da. Bilir sen de. Rakim, Funky, Soul. Doğru da. Bir de slang'ı bura. Slang da babat eliydi. Slang'ı hansı track'ı? Lan A'ydi diye sen. A'ydi, O'ydi. O track çok çok onda çok Amerika'ya gitmemişti. Amerika'da değil ki o. Ya onda Hollanda'da. Hollanda'da. Çok big track'ti. Yani oradakiler Amerika gelmiyor. Allah'ım Hollanda'ya gelirler burada. Bomba kimiydi? On trackleri lezzet edeyim ben. Mesela için zapis edeyim. De çok yormayayım bu adam. Şey hiç de, Tural hiç. Tural Pastayın o stüdyoda olurduk. Bir tane burada şey adı neydi? Kör Yolçun yazanda zapis edeyim. De bildim ki sıçtık da sen hata. Sıçtık da da bura. Daha o şey pul zat yoktu da bile. Siktir elediler bile. Azerbaycan rapinde. O kadar bir şeydi ki abi. Burad yok ya deyirdi. Prost'u ne deyirdi? Öz de bilmiyordu. Ama Tibo ile Battle'da pisteydi ki yok. Bakmışsan o Battle'da. Bakmışam Burad. Bakmışam deyendi de o Battle çıkmamıştan. Qabaq geldi oturduk bir yerde. Başladı dedi elədi nəsə. Bax şey eləmişam. O birinci bir dəfə Battle'a çıxıbdı ha. Kimidir qalib səncə? O brod ne bileyim brod. Müsün bakmışsın mı? Yəqin ki Tibo olar da, Tibo udubsa Tibo olar. Elə şey olmur da, yəqin ki Tibo olar. Yaxşı, Tibo ilə pastır yəqin ki Tibo olar. Yox. Vso da. Yox, vso da. O da eyni şeydi də brod da. Brod, bilirsən necədir? Elə şey var ki, mən maraqlıdır. Elə şey var ki, maraqlı deyil mən. Bura xoşa düşürsən bura. Məsələn üçün Teymur ilə Pərvizin battle-ı mən maraqlı idi. Ona görə oturub ona diqqətlə qulaq asır. Ha, sən puzzle bit battle-a post elə bilə baxmışsan. Ha, nə post elə belə baxmışsan. Bomba kimi. Yəni dilə qalışdı deyəndə bilirsən necə baxmışam, fırladmışam, fırladmışam, baxmışam. Amma yəni adam var ki, otururam, baxıram da. Burad maraqlı gəlir ki, görəsən qaqaş nə edir. Amma mən çox heyslənirəm ki, sən sözləri yaddan çıxartdın o battle-a. Bilirsən nəyə görə? Çünki mənə görə Tibo combat-da çıxış elədiyi, yəni o 3 verse Tibo-nun yazdığı ən güclü 3 verse idi. Yəni nəinki battle-a ümumiyyətlə, yəni mənim fikrim. Bir dənə də verse var o təz albomda. Dəli trackində, xoşuma gəlir. Dəli idi, o dəli deyil. Nəsə başqa track idi? Dəli. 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 Yox, zərbəsiz dəli. Odur da, odur da. Onun sample neydi ki bu? Dəli, dəli. Çox da bombadır qulaq asın, yəni xoşuma gəlir. Dəliyə babinə. Dəliyə. Şeydi, prosta Tibo qəşən hazırlaşmışdı o battle-a. Prosta sən bilin... Sən də orada sənin o battle çox bomba olardı. Teymur nə deyirdi? Mən başa düşmürdüm nə deyirdi. Bura o battle-a mən baxmamışam elə indi. Ümumiyyətlə ondan sonra baxmışam. Ona məncə heç kim baxmıyor bura. Yəni bir dənə prosto öz yerimə fırlatmışam ki, görüm nə vəziyyətdə olmuşam mən orada. Yəni fırladıb baxmışam ki, Allah hə bu vəziyyətdə idim. Yəni bomba kimi hazır idi mən sənə. Oy bu normal. Bomba kimi gedirdim bura. Yəni nə demək istəyirəm bura? Yəni o əslində o da mənim üçün bir təcrübədir də burad. İtkid də baxıram ki, abilərə, yəni belə olmalı deyil də əslində. Yes. Bəs orada... Hər şey başqa cür olmalıdır, əlbət, başqa cür eləməli. Qanararı aldın, qambaqdan. Yox, burad, orada biraz problemlər oldu. Amma istəyirdin. Yox, 100% burad. Biraz problemlər oldu orada, amma... Almadı, bir tərcə yəni, almadı. Yəni, burad,
Yox, nəyin qanarını almaq istəyirdin? Sən battle eləmədin axı. Yox, burada o... Elə olmur. De, behvi veriblər de, çox güman ki. Bax da, yəni... Şto, behvi veriblər de. Bax, qulaq az, qardaşım. Ha, let's go. Əslində, mən səhnəyə çıxıramsa, orada hazıram, hazır deyiləm. Bu heç kim sikmir, burad. Başa düşürsən, mən çıxmışam səhnəyə. Aha. Eləmişəm rap, eləməmişəm, özümü biabır eləmişəm, bomba eləmişəm. Bunun heç kimə heç bir şey aidiyyatı yoxdur burada. Aha. Əslində götürsək də. Düz demirəm. Əslində. Nə əslində də götürək də bura. Kontrakt imzalamısınız? Nə kontrakt? Əslində olanda bu kontraktda yazılır ki, mən səhnəyə. Mən heç nəyə qol çəkməmişəm burada. Demişəm gəlib rap eləyir. Sonra onda sözlə danışdı, sözlə də barışdı. Elə deyil axı bura. Axırda elə oldu da. Elə olmadı. Necə axırda elə oldu? Yəni siz... Axırda bilirsən niyə görə elə oldu? Bura, çünki mənim vəziyyətim o deyil. Hə, də, mən də onu deyirəm də. Mənim vəziyyətim elə olsaydı, normal olsaydı, xuy elə olardı. Bura, ümumiyyətlə heç rep eləməyib pulu götürərdim oradan mən. Boşa düşürsən, ya mən çıxmışamsa səhnəyə, o cəhə heç kimə dəxli yoxdur. Mən orada çıxıram səhnəyə, iş yiyirəm, nə bilim, rep deyirəm, meyxana deyirəm, nəm şeir deyirəm. Əslində bu əslində sən söhbət, düz deyirsən, sən düz deyirsən, əgər kadra girmişsənsə. Vəsio, bura, orada cəhə dəxli yoxdur. Amma kontrakt imzalansan, yəni bir kontrakt hazırlayırlar, hansı şirkətlə çıxış edirsən. Məsəl üçün, mən rider gətirirəm bura, sən konsert edirsən. Yes. Mən konsertə gəldim, mən bilet satdım, pulu qazandım, amma sən konsert çıxırsan, halın pisləşdirirsən, çıxırsan, gəlirsən, mən... Goals yoxdur, səs patdı, heç nə eləmirsən, çıxırsan səhnədə. Mən sənin pulundan kəsməli deyiləm, çünki biz ucu kontrakt imzaladık ki, mən səhnəyə çıxıram. Amma kontrakt olmayanda, ona görə belə də olur. Bilirsən necə? O Niko demişdi ki, kontrakt imzalamaq lazımdır. Hə, 100%. Brat, bax indi qulaq as da. Mən o səhnəyə çıxmasaydım, desəydim mən qabaqcadan ver qan anarımı, çıxım səhnəyə də 5 dəqiqə qabaq ver çıxım səhnəyə. Mən çıxdım səhnəyə, pul elə həminki kimi də çıxış elədim, qayıtdım abratına. O pulu məndən ala bilərdin sən. Onu bilmirəm mən. Mən o orqanizator deyiləm. Amma mən deyə bilərəm ki, xuy alardım, brat. Başa düşürsən necə ki mən xuy ala bildim pulumu. Başa düşürsən? Məsələ orasındadır, brat. Bunlar da rəhbərlər də ya. Hə, nə yəni? Onlar da bilirlər, biz də bilirik, bura. Niko pulu vermədi, danışaram Niko. Yox, Nikoluq deyil, bura. Nikoluq deyil. Yəni sözümün canı orasındadır, bura. Əslində mən yəni çox məsuliyyətsizlik elədim də. Yəni qozma deyil. Allah ki, yəni çıxdım da elədim də, bura. Nə bacarırdım, onu elədim, bura. Mən özüm də istəməzdim. Çox təəssüf eləyirəm ki, pis gündə alındı. Yəni mən özüm də baxıram ki, la pis gündə də yeri yoxdur, bura. Başa düşürsən, amma yəni Prad, yəni ora gələndə belə hazırlıqlı gəlməmişdim. Gərək mən hazırlıqlı gələrdim ora, başa düşürsən. Gəldim, orada fikirləşdim hər şey, Prad. Söhbət battle-dan getmir, ümumiyyətlə vəziyyətdən gedir, Prad. Gəldim orada, konkret aləm nə idi bir-birinə, nə bilmək, Prad. Yəni, o olmadı da, çıxdım səhnəyə, nə bilim. Bəlkə də bir gün sonra olsaydı, bir gün tez olsaydı, başqa cür effekt verərdi o, Prad. Həmən gün qarapalasa getdi. Yəni, getdi də qarapalasa, mən gözləmirdim onu, qardaşım, Allah gözləmirdim. Ümumiyyətlə, yəni Niko ilə bir püşqatma oldu, birinci mən başlamalıydım. Mənim oca vəziyyətim çönürdü, dün Teymur başlasın, bəlkə indi düzələrəm də. Teymur başladı, oxşaya pis günə qaldım. Gördüm, ama pis günə qalmışam. Yaxşı deyə deyirəm. Deyirəm, yəni gedir də, baş qapağım atırmır. Deyirəm, gedir, alınmır, burada heç nə alınmır, başa düşürsən. Yəni, başqa proseslər gedir iç alatımda. İdarə olunmamazlıq gedir. Nə bilim, alar, yaddaşım zadım gedir, burada. Amma əslində, yəni hazır idim də, yəni yadımda idi hər şey. Dəfələrlə məşq eləmişdim, nə mənə uşaqlarla, bəzi rapperlər vardı, uşaqlarla, Endgil Nəzadla demişdim, cırılmışdılar gimnəkdən. End? Endgil Nəzadla. Endgil Nəzadla, Endgil son traktörlərinə qulaq asmışsan. Yo. Burad. Bəyənirsən, hə? Pik, Burad. Hamısı bomba kimi eləyirlər, Burad. Pik. Gəlib gedir deyər yanına. Endgil son iki trakli pik. Bomba kimi, Burad, fəxr eləm onunla, Allah qı. Çox zor da uşaqdır. Gəlib gedirdilər. Konkret yəni məşq eləyirdik də. Yəni məşq eləyirdik deyəndə deyirdim onlara ki, belə-belə şeylərdir. Yəni zor da hər şey zadır bu. Çıxdıq alınmadı qardaşım. İndi belədir. Yaxşı, orada alınmadı. Orada alınmadı. Bəlkə burada alınar. Bəlkə bir dənə freestyle. Amma çaşmayasınız ki. Mən bir dənə sənə bit qoşacağam. Hazır bir şeylərdən deyə bilərik. Nədir, nəsə? You got to understand we're going to win right now. Qaqama va bilən qardaşım sən. Fikirləş ki, düşmüşəm təkərə də, brad. Sən bilən bir şey fikirləşmişəm, düşmüşəm təkərə. Ya, qatıram, hərəkətdəyəm.
hərəkətdəyəm. Ya. 2023-də 24-də. 25. Ya. Gecəni gündüzə qatıram, 3 günü oyağam, 5 günü yatıram. Qalxıram zirvəyə uçuram, düşürəm aşağı batıram. Buna baxmayaraq hərəkətdəyəm, yerimdə durmadan hərəkətdəyəm. 24-7 xəttəyəm, hərəkətdəyəm, hərəkətdəyəm. Gecəni gündüzə qatıram, 3 günü oyağam, 5 günü yatıram. Qalxıram zirvəyə uçuram, düşürəm aşağı batıram. Buna baxmayaraq hərəkətdəyəm, yerimdə durmadan hərəkətdəyəm. 24-7 xəttəyəm, hərəkətdəyəm, hərəkətdəyəm. Görmüşəm şöhrətin pikini, sonra düşmüşəm. Mən təkərə, təkərə, təkərə düşmüşəm təkərə. Görmüşəm həyatın dibini, dibdən də qaldırdım zigini. Təkərə, təkərə düşmərəm daha mən təkərə, təkərə, təkərə düşmüşəm. Belə bir şey bro.